Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçılarım. Bakı vaxtıyla saat 15:13 dəqiqədir. Dünya televiziyasının birinci studiyasından canlı yayımlanırıq. İş həftəsidir, bizim üçün iş həftəsidir, sizin üçün isə bayram həftəsini keçirirsiniz. Çalışırıq ki, bu bayram günlərində sizi maraqlı insanlarla görüşdürək. Bugün dedem çok maraqlı bir insan dəvət etmişəm bugün kefirimə və düşünürəm ki onunla olan söhbətimiz sizin üçün də maraqlı olacaq. Açıq deyəcəm, bu insan məni hər zaman təəccübləndirir. Savadı ilə, yaddaşı ilə, fərqli olması ilə. Qısası istəyirəm onunla sizi daha yaxından tanış edim. Onu söyleyeyim ki, siz onu efirlərdə görmüşsünüz. Nəinki Dünya Televiziyasında, digər efirlərdə, digər telekanallarda da siz onu görmüşsünüz. Amma bugün o bizim qonağımızdır. Rəsmilərin qeyri-rəsmi görüşünə gəlib. Söhbət Aydın müəllim Məmmədovdan gedir. Aydın müəllim, hoş gördük sizi. Necəsiz? Çox sağ olun. Təşəkkür edirəm. Təşəkkür edirəm. Aydın müəllim, mən istəyirəm sizi televiziya tamaşaçılarına təqdim edim. Düzdür, hamı sizi tanıyır. Çoxları, xüsusilə də tarixçilər sizi gözəl tanıyır. İstərdim televiziyanın qanunlarına, qaydalarına riayət edib geniş sizi təqdim edim. Bəli, Bakı Dövlət Universitetinin mənbəşünaslıq, tarixşünaslıq kafedrasının dosenti, tarix üzrə fəlsəfə doktoru, düz mü söylədim? Bəli. Aydın müəllim Məmmədov. Bəli, bugünkü efirimizdə bu gözəl insan iştirak edir. Aydın müəllim, açığı etiraf edəcəm, bayaq da etiraf etdim, indi də etiraf edəcəm. Siz məni təəccübləndirən şəxslərdən birisiniz. Bugünlərdə mən özüm, bax, sizin yerinizdə əyləşmişdim. Mənim həmkarım, çox hörmətli bizim millət vəkilimiz Elmar müəllimin, Elman Nəsirovun mənə sualı var idi, könül xanımı nə ilə təəccübləndirmək olar? Və bu sualı mən belə cavablandırdım. İnsanların intellektual səviyyəsi ilə, yəni, mən təəccüblənirəm. Gördükdə ki, qarşımda olan şəxs çox savadlıdır, çox maraqlıdır. Mən ondan zövq alıram və eyni zamanda təəccüblənirəm ki, bu güc onlarda hardandır. Onlardan biri Elman müəllimdir, Nəsirov, bizim hörmətli millət vəkilimiz, ikincisi sizsiz. Yəni, efirdə də mən bunu söyləmişdim, Elman müəllimin sualına cavab olaraq. Və bugün də sizə etiraf edirəm ki, siz mənə təəccübləndirən şəxslərdən birisiniz. Tarixçisiz. Bəli. Mən şəxsən sizi başqa bir sahədə görmürəm. Siz özünüz necə, özünüzü başqa bir peşədə görürsünüz, yoxsa yox? Əvvəla, köndür. Xanım, dəvətinizə görə sizə təşəkkür edirəm. Dünya teleşirkətinin rəhbərliyinə, bütün yaradıcı, texniki əməkdaşlarına mən öz təşəkkürümü bildirirəm. Çünki uzun illərdir ki, bu teleşirkət
Nəinki doğma Sumqayıt şəhərimizin, ümumiyyətlə Azərbaycan telemekanında Azərbaycan reallıqlarını, Azərbaycanın milli mədəni dəyərlərini, mənəvi xəzinəmizi dünya efirlərinə çatdıran unikal bir teleşirkətdir. Ona görə mən sizin hamınıza təşəkkür edirəm və bu maraqlı layihədə məni də dəvət etdiyinizə görə sizə də öz təşəkkürümü bildirirəm. Çox maraqlı sualdır tarixçi kimi görürsün. Tarix ümumiyyətlə çox maraqlı bir sahədir. Çox vaxt haqlı olaraq deyirlər ki, tarixçinin yaşı bir neçə min il olur. Yəni, cavan görünsə də bəşər tarixinin... Sizin neçə bütün... yaşınız var? Mən indi 55 yaşım var artıq. Və... Yubiley ili bu il sizin üçün. Olub 55, yoxsa olacaq? Olacaq inşallah. İnşallah. Və bəşər tarixinin ən qədim çağlardan bugünə qədər öyrənən bir sahədir tarix elmi. Və mənim yadıma istər-istəməz Azərbaycanın ilk tarixçi, tarixşünaslıq və tarix elmimiz, elmi tarix şünasının banisi Abbasqulu Bakıxanovun sözləri düşür. O tarixi danışmayan bir natiqə bənzədir, deyir tarix. Nəsillər arasında mənəviyyat körpüsüdür. Elədir bir natiqdir ki, gələcək nəsilləri keçmişindir o simasında öyrədir, tərbiyə edir, baş vermiş o səhvlərdən çəkinməyə və daha doğru, dürüst istiqamət seçməyə demək, yardımcı olurdu. Oradan da gözəl bir sahədir. Və sualınızın maraqlı məqamı bir də ondadır ki, tarixçi olmaq əslində elə bir çox sahələri bilmək deməkdir. Yəni, tarixin özündə arxeologiya, antropologiya, bunları isə öyrənmək üçün ən azından bioloji biliyən insan malik olmalıdır. İncəsənət, onun bütün sahələrini öyrənir tarix. Tətbiqi sənəti çox gözəl öyrənir. Xalçaçılıqdan, keramikadan, nə bilim, dulusçuluqdan tutmuş hər bir sahəyə qədər. Xalqların və o cümlədən Azərbaycan xalqının fəlsəfi təfəkkürünü, ədəbiyyatını, elmini, keçdi o yolları, ümumiyyətlə, bütün sahələrə işıq saçan çox qəribə, unikal bir elmdir tarix elmi. Siz özünüzü başqa sahədə görürsünüz? Mən başqa sahələrdə daha da hiss edirəm tarixi oxuduqca. Məsələ, elə məqamlar olur ki, mən deyək ki, məsələ, bir, hər hansı bir dövlətin tarixini araşdırarkən, oxuyarkən, o dövlətin qısa zaman kəsində deyək ki, əldə etdiyi nailiyyətləri və yaxud da üzləşdiyi problemləri öyrənmək üçün iqtisadiyyata aid kitablar oxumalı oluram. Məsələn, mənim dissertasiyamı yazanda Almanya-Türkiyə siyasətinə bağlıydı. 19-cu əsr sonu 20-ci əsrin əvvəllərində Almanya-Türkiyə siyasəti, Almanya və Rus tarixşünaslığında. Bu, istər iqtisadiyyatla bağlı, xüsusən maliyyə iqtisadiyyatla, bank siyasətindən bağlı bir çox problemləri mən, inanın, çox ciddi sambalı iqtisadiyyat kitablarından yenidən diqqətlə oxumalı oldum. Aydın oldu. Və yaxud da deyək ki, dəmir yolla bağlı orada məsələlər var. Nəqliyyata aid, bax, ciddi kitabları oxudum. Sanki tarixçi bir nəqliyyat mütəxəssisiyim. Yəni, bu sahə elə bir sahədir könül müəllimə. Yəni, istər-istəməz digər sahələri də bilməyə, oxumağa vadar edir mütəxəssisi. Wikipediyaya daxil olduqda, misal üçün, mən sizin haqqınızda bir məlumat istədim götürüm. Düzdür, tanıyıram sizi, amma dərindən tanımaq istədim. Wikipediyaya daxil olursan, Aydın Məmmədov yazdıqda dərhal o birincilərdə siz çıxırsınız. Və sizin haqqınızda məlumatları oxuyarkən gördüm, orada qeyd olunub ki, siz beynəlxalq konferanslarda iştirak etmişsiniz, çıxış etmişsiniz. Sizin, belə deyək, yazılarınız böyük bir əks-sədaya səbəb olub. Dünyanın aparıcı ölkələrində sizinlə bağlı yazılar var. Sizin adınız çəkilir dünyanın tanınmış tarixçiləri sırasında. Mənim üçün maraqlıdır. Bu tanınmaq sizi dəyişmədi. Mən görmədim siz dəyişəsiz. Amma siz necə? Özünüzü görəndə düşünürsünüz ki, mən dəyişməliyəm. Mənim haqqımda artıq İngiltərədə hər yerdə danışılır. Rusiyada, İngiltərədə, Avropa ölkələrində mənim adım çəkilir. Mən dəyişməliyəm. Mən artıq adi Aydın Məmmədov deyiləm. Çox gözəl sualdır, könül müəllimə. Belə məlumatların yayılması əksinə məndə məsuliyyəti sizin çoxaldır. Və bir də özümə çox ciddi tənqidi bir münasibət yaradır və mən, inanın,
daha çox belə məsuliyyət hiss eləyirəm. Daha çox artıq üzərimdə çalışmaq, tarix elmini daha dərindən öyrənmək məsələlər həmişə məni narahat edir. Bilirsiniz, Könül müəllimə, insan əslində göründüyündən nə böyük deyil, nə də kiçik deyil. İnsan da olduğu kimidir. Və bir də bu Einstein bir sözü var. Ona deyirlər ki, sən çox dahisən, bu hər adama nəsib olmur. Deyir, istedad hər insanda var. Məndir 1% istedada 99% zəhmətə borcluyam. Deməli, insan əgər onun əsərləri tanınırsa, dərc olunursa, o daha çox zəhmət çəkməlidir. Tədqiq etdiyi sahəni, ümumiyyətlə məşğul ol sahəni daha gözəl öyrənməlidir. Mən icazə versin, bir şeir düşdü yadıma. İnanın, haradan düşdü o şeir, özüm də bilmirəm. Deyir, bu dünyanın lap əzəldən yazı da qışı boydadır. Nə böyükdür, nə balaca, çoxu da azı boydadır. Axır yozdum bu yuxunu, tanıdığım yadı, yaxını. Hər insanın boy buxunu, ağzının sözü boydadır. Dünya başa qaxanların, dünya başa çıxanların, dünya ona baxanların kör olmuş gözü boydadır. Çox dolandım künc bucağın, həm o çağın, həm bu çağın. Dünya yanan bir ocağın, közərən közü boydadır. Yatmışının oyağının, həm ağının, qarasının, dünya insan ayağının, torpağı tozu boydadır. Az ovcunda bük ürəyi, at çarmığa çək ürəyi, insan var ki, tək ürəyi dünyanın özü boydadır. Yəni, insan bilirsiniz, kim olursa olsun, o birinci, o keçdi yola baxmalıdır. Keçdiyi, bilirsiniz, o yola bir, həmişə tənqidi yanaşmalıdır və bıraxdığı səhvləri, yəni özünə sual verməlidir ki, mən bundan daha yaxşını eləyə bilərdim mi? Nə mənə mani oldu bundan yaxşını eləyə bilmədim? Məncə insan bax belə sualları özünə cavab versə, onun uğurları yəqin ki, inşallah davamlı olar. Çox maraqlı insansız. Mən sizin şəcərənizdən istəyirəm danışaq. Məndə olan məlumata görə sizin belə deyim də burada bax bu cür tarixi bilməyiniz, bu cür savadlı olmağınız, belə deyək də, nə qədər zəhmətkeş də olsanız, burada genetikada öz sözünü deyir, düzdürmü? Çünki siz Həmdullah Əfəndinin nəvəsisiniz. Bəli, o nəsildənəm, tamamilə doğru. Bəli, o nəsildənsiz, Həmdullah Əfəndi də Azərbaycan Demokratik Respublikasının deputatı olub, siyasi xadim olub, Milli İstiqlal Hərəkatının görkəmli nümayəndəsi olub. Yəni, tək Həmdullah Əfəndi deyil, yəni ondan öncəki nəsillərdə də sizin, belə deyək, sizin o şəcərənizdə olan insanlar da tanınan, savadlı, ziyalılar olub. Bəli, bəli. Doğru vurğuluyursunuz, Həmdullah Əfəndi... Tarixçinin tarixçəsi. Çox gözəl toxunursunuz. Bəli, mənim həm ana şəcərəmdə, həm ata şəcərəmdə görkəmli şeyxlər var. Yəni, o dini bilən, hətta 6-7 dili bilən insanlar olub. Bunlar çox geniş ensiklopedik məlumatlarda var. Məsələ, Xalq Cümhuriyyətlə bağlı 2 cildli kitabda bu haqda məlumat var. Sonra bir çox tanımış tarixçilərin əsərlərində adları qeyd olunur onların. Bax, biz elə Könül xanım, mart ayını yaşayırıq. Mart ayı həm də bilirsiniz, bayramlarla bərabər həm də... Eyni zamanda da soyqırım. Tamam, çox doğru vurğuladı. Soyqırım. 31. Tamamilə doğrudur mart soyqırımları. Və ilk dəfə mart soyqırımlarına milli liderimiz Heydər Əliyev cənabları tarixi hüquqi qiymət verdi. Bilirsiniz, dünya miqyasında bu hadisələr, bu reallıqları çatdırdı. Və Azərbaycanın bir çox tanınmış tarixçiləri, onların adlarını siz də həmişə verilişlərdə qeyd edirsiniz. İstəyərdim, elə indi də qeyd edim. Bəli, buyurun, buyurun, böyük məmnun. Solmaz xanım Tuhidi Rüstəmova. Çox gözəl. Anar müəllim. Düzdürmü? Bəli, bəli. Anar müəllim İskəndərov. Tamam, tamam. Daha sonra Şahin Fərzəliyev. Bəli, məhz bəli. Bu şəxslər soyqırımla bağlı kitablar yazıblar. Bəli. Böyük əsərləri var bəli, onların. Bəli, bəli. Və bu tarixçilər çox... Və bu kitablarda da səhv etmirəmsə, Həmdullah Əfəndinin adı dəfələrlə çəkilir, hətta tarixi sənədlərlə. Bəli, Quba demək, soyqırımlarında, Quba soyqırımının yatırılmasında müstəsna rolu Həmdullah Əfəndinin Müzəffər müəllimin kitabı var, Qanlı Dər, orada da qeyd olunub. Sonra Kərim Dünyamalı bir soyun talihi, bax, bir çox kitablarda, yəni
tariximizə aid yazılan bir çox kitablarda bəli bu görkəmli ictimai siyasi xadimin adı çəkilir. O vaxt Bakıda bilirsiniz, qanuni yolla hakimiyyətə gələ bilməyəcəyini görən bu bolşeviklər başda Stepan Şamiyan olmaqla Bakıda bir demək qanlı olay törətdilər və güya Sovet hakimiyyətini qururlar. Sovet hökuməti adı altında əslində Azərbaycan xalqına qarşı əsl deməli soyqırımı siyasəti yeritdilər. Və Bakıda başlayan bu qırğınlar Şamaxıda, Qubada, Lənkəranda və Azərbaycan bir çox bölgələrində həyata keçirilirdi. Dinc, təsəvvür edin, dinc əli yalın xalqa qarşı əsl deməli soyqırım idi. Və Quba soyqırımlarının qarşına alınmasında Həmdullah əfəndin böyük rolu olub. O cümlədən Qubanın o vaxtki rəisi Əli Bəyov və bir çox şəxslər. Və Həmdullah əfəndi həm Qubada, həm Şamaxıda, bax o qətliamları törədən, Qubada məsələ Hamazas adlı bir demək ki, Stepan Şamiyanın əlalısı deyirdi ki, siz elə bilirsiniz, biz bura Sovet hökuməti qurmağa mı gəlmişik? Biz Şah dağının zirvəsindən Xəzər dənizinə qədər sizin evlərinizi məhv etməyə və demək ki, sizi qırmağa gəlmişik. Etiraf edirdilər, hətta özləri etiraf edirdi və o illərdə təsəvvür edin, Azərbaycan Xalq Cümhuriyyəti Fövqəladə Təhqiqat Komissiyası yaratdı. 36 cilddən və 1000 səhifədən ibarət məhkəmə istintaq sənədləri var və bu sənədlərdə bayaq adını çəkdiyiz tarixçilər, uzun da Anar İskəndər ilk də bu problemin tarixşünaslığını işləyib. Solmaz Toydur Üstəmova ayrıca kitablar yazıb. Quba 1918-ci mart iyul, Bakı, Şamaxı 2 cildlik, Şahin Fərzəli Qubad və bir çox tarixçilərin əsərlərində bu məsələlər tarixi sənədlərlə çox gözəl təfərrüatla işıqlandırılıb və hətta Həmdullah əfəndi Şamaxı qırğınlarının belə deyək də, o başçısı Lalayanı da şəxsən həmin o döyüşlərdən birində qətlə yetirən milli bizim qəhrəmanımızdır. Və doğru qeyd elədiniz, deputat olub, Azərbaycan Xalq Cümhuriyyəti dövründə parlament deputatı olub və Bakının da deməli general qubernatorunun mavini olub. Bu kim deməli postlar tutub. Sizin babanız. Daha doğrusu bəli, mənim elə bil o nənəm, o da demək evliya demək silətli bir insan olub, Mədinə nənə, Elisən Şəkər nədilər, onun qardaşıdır. Bəli, yəni anamın dayısı da, belə deyək, Həmdullah əfəndi. Bəli, görünür ki, siz haqlısınız. Çünki ümumiyyətlə, insanın formalaşmasında tərbiyə və ətraf mühitlə bərabər, bəli, irsi, genetik kodda rol oynayır. Mən sizin bu sualına razıyam. Onun Həmdullah əfəndi atası da görkəmli alim olub, şeyx olub, 6 dil bilib. Görünür ki, o keyfiyyətlər bəli, şəcərələ də ötürülür. Bunu danmaq olmaz. Sizin ailəniz, ailəniz 3 övladınız var. Ailədə mənim, özür istəyirəm, 4 evladım var. 4, bəli. Onlar da çox bəli. Çox uşaqlardasınız. Bəli, belə demək olarsa. Neçə oğlan, neçə demək, qız? 2 oğlan, 2 qızdır. Aa, uşaqlar məndə. Aa, ne gözəl cütlüklərdir. Və onlar da çalışır. Neçə yaşlar var? Hələ evlənməyiblər. Evlənməyiblər, yox. Onlar da oxuyurlar məktəbdə, çalışırlar, daha doğrusu cəhd edirlər, oxusunlar. Tarixçi olmaq istəyən var? Bir evladım, bu da çox maraqlıdır, mənim yəni, istəyimin əleyhinə hətta o tarix sahəsini seçdi. Mən istəyirdim, mənim uşaq vaxtı bir arzum da vardı ki, mən belə rəssam və yaxud da rəssam dizayner, bax, belə mühəndis sənətidir mən. Və ya da bir çox sahələri mən sevmişəm. Mən bilirəm ki, siz hətta rəssamlığınız da var. Bəli, yəni amma çox təəssüflər olsun ki, şəkilləri gətirir. Bəli, çox təəssüf edirəm, çox təəssüf. Yəni, sulu boyalan, yağlı boyalan belə çox təəssüf az olur boş vaxtım. Ancaq bəzən o istək o qədər mənə hakim gəlir ki, mən məsələ, deyək ki, yəni o nəsə bir təsvir, gördüyüm hər hansı bir hadisə məni duyğulandırırsa, deyək ki, bir mənzərə, təbiət lövhələri mən çox sevirəm, mənzərə janrı ümumiyyətlə. Bax, haman boş vaxt tapan kimi və yaxud ən azından yuxumdan borc alıb, deyək ki, o sulu boyanan o mənzərəni çəkəndən sonra bir rahatlıq gəlir könlümə. Mən sizə bir söz deyim, tarix sahəsi çox zəngin bir sahədir. Bəli. Mən düzdür, uşaq vaxtından məktəbli olan vaxtlardan belə teleaparıcı olmaq istəmişəm, diktor olmaq istəmişəm, jurnalist olmaq istəmişəm və şükürlər olsun Allaha ki, niyyətin hara? Mənzilin ora. Müsabiqədən keçdim, diktor oldum. Ali məktəbi bitirdim, jurnalist oldum. Jurnalist olaraq, televiziya jurnalist oldum.
Amma mən valideynlərim istəyirdi mən həkim olum. Sonra onlar mənim uğurlarımı görüb və özləri də itiraf edirdilər ki, nə yaxşıdan bu sahəni seçdim. Bəli. İnsan gələ sevdiyi bir işinə məşğul olsun. Bəli. Amma mən tam əminəm ki, əgər mənim bu arzum həyata keçməsəydi, mən tarixçi olacaqdım. Bilmirəm, mən deyə bilmərəm mən sizin kimi tarixçi olardım, bilmirəm. Amma ki, bu sahəni seçərdim. Çünki mənim də tarixə böyük bir marağım var. Bəli. Adi şəkillərə belə diqqətlə baxmağı sevirəm. Köhnə musiqilər, köhnə əşyalar, köhnə kitablar, insanın tarixi, dövlətin tarixi, hətta adi bir, nə bilim, hansı bir əşyanı götürsən onun tarixi, o məndə maraq oyadır. Və siz eyni zamanda demografiya sahəsi ilə də çalışırsınız, düzdürmü? Bəli, tamamilə doğrudur. Bax, Azərbaycanda, baxmayaraq, biz 44 günlük müharibəni yaşadıq. Şəhidlərimiz oldu, qazilərimiz oldu. Şəhidlərimizi Allah Taala qəni-qəni rəhmət eləsin. Amin. Qazilərimizə can sağlığı arzulayırıq. Amma Azərbaycan inkişaf edir. Bəli. Demografiya sayəsində bizim problemimiz yoxdur. Artıq dünyada azərbaycanlıların sayı 50 milyonu keçib. Bəli. 50 milyonu keçib. Ermənistanın isə demografik problemi var. Ölkə daxilində, düzdürmü? Bəli, bəli. Bilirsiniz, Könül xanım, ümumiyyətlə, əhali artımı bir xalqın tarixi, etnografik düşüncələrinə söykənən, həyat fəlsəfəsinə söykənən bir hadisədir. Azərbaycanlılar tarixən ailə canlı olublar. Azərbaycanlılar tarixən ailə quruculuğuna, ailə modelinə, ailədə evladların tərbiyəsinə çox ciddi önəm veriblər. Məsələn, mənim yadıma sizin sualla bağlı antik Yunan müəlliflərinin məlumatları düşür. Strabondu, Klavdi Ptolomeydi və bir çox tarixçilər yazır ki, Azərbaycanlılar ailə canlıdır. Onlar uşaqların tərbiyəsinə çox ciddi önəm verirlər. Hətta Strabon yazır ki, uşaqların tərbiyəsi üçün ən layiqli insanları müəllim seçirlər. Yəni, bizim istər tarixi coğrafi o yerləşdiyimiz məkan, yəni 11 iqlim qurşağından 9 iqlim qurşağı Azərbaycanda var. İstər yeraltı, yerüstü sərvətlərimizin çoxluğu, istər, Könül xanım, Azərbaycanın tarixən, bilirsiniz, o vətənini müdafiə etməsi, dünyasını dəyişən ulu əcdadlarına hörmət hissi və yeni dünyaya gələn evladlarına sanki o dünyasını dəyişmiş ulu əcdadlarının bir davamı kimi baxması fəlsəfəsi həmişə bizdə bilirsiniz o əhali artımına müsbət təsir göstərib. Hətta bizim o qədim inanclarımız var, deyək ki, səmanla bağlı inanclarımız. Bizim əcdadlarımız mifik təfəkkürlərində hətta günəşi və ayı da belə deyək o evlad canlı bir səma cisimləri kimi təsəvvür edin. Ayı günəşə vurulan və ya da günəşi aya vurulan bir deyək belə deyək o ailə yaradan bir tərəflər kimi təsvir ediblər və inanırlar ki, o göydə ulduzların sayı yer üzündə əhalinin sayını nümayiş etdirir, əks etdirir. Və mən deyərdim ki, bu mənim gəldim qənaəti, Azərbaycan xalqı əhali sayını müəyyən etməyə cəhd edən bəşər tarixində ən qədim və ilk xalqlardan biridir. Çünki heç bir xalq səmada baxıb ulduzların sayı, insanların sayını eyniləşdirməyib. Mən ikinci elə bir mənbəyə rast gəlməmişəm. Və belə, hətta inanırdılar ki, ulduzlar insanların sayıdır, ulduz axanda. Əslində, ulduz axmır, o kometadır, bilir ki, hər gün yer kürəsi 60 ton ağırlaşır, hətta 100 ton ağırlaşır. Kosmik cisimlər yer atmosferinə daxil sürtünmə qüvvəsi gedir. Sükunə sürtünmə enerjisi, istilik enerjisi çevrilir, o səma cisimləri toz kimi tökülür. Amma bizim əcdadlarımız deyirlər ki, kometalar, onlar elə bir də ulduzdur, axır və deyirlər ki, bir insan ömrünü qayb etdi, bir insan azaldı. Hətta təbiət hadisələrinə belə doğum və ölüm hadisəsi kimi yanaşırlar. Məsələn, bizim dahi nizamimizin demək İskəndərəmdə xoşbəxtlər ölkəsini təsvir edir. Deyir ki, bu ölkədədir, 1000 nəfər doğulmasa, 1 nəfərdir ölməz. Yəni, istər qədim bizim o mifik təfəkkürümüzdə, istər alim və filosoflarımızın baxışlarında həmişə əhali artımı qabardılıb. Məsələn, qərbdə belə deyək də, məsələn, Aristotel deyirlər şərqdə, qərbdə Aristotel və bir də onun müəllimi olan Əflatun. Platon deyirlər ona qərbdə,
enli alındı məhz Platon. Onlar ehtiyat edirdilər o əhali artımından. Və təsəvvürün, eramızdan əvvəl 4-cü əsrdə yaşayan bu alimlər əhali artımının belə deyə, nizamlayan ilk proqram hazırlayıblar. Və nigah yaşı deyirlər ki, 35-dən aşağı olmamalıdır ki, əhali ifrat artmasın. Çünki Yunanistanın ərazisi elə ki, arid iqlimdir, orada torpaq yoxdur. Və hər quma daşa torpaqdır, torpaq mümbit humus qatına zəngin yerin üst qatıdır. Amma bizdə görürsünüz o nizami kimi alimlərimiz, məsələn, bir çox bizim alimlərimiz ailədə uşaq artımına yaradanın və təbiətin ilahi bir möcüzəsi və əmanəti kimi baxırdılar. Mən hiss elədim, elə ailənizdə olan 4 uşaq da bunun bariz nümunəsidir ki, siz çox uşaqlı ailəsiz və bundan sonra uşaqlar dünyaya gələ bilər, yoxsa yox? Yox, təbii ki. Yox, ola bilər, niyə də yox? Yəni, inan, o belə... Bu suallar bir qəribə suallardır, gözlənilməz suallardır. Mən istəyirəm, növbəti sualı verim sizə. Mən bilirəm ki, siz studiyaya gələndə, qoy bunu söyləyim, dediniz ki, Önül xanım, qıcıqlandırıcı suallar verirsiniz. İstər-istəməz kamera qarşısında məcbur qalırıq, cavab veririk. Sizdən acizanə xahiş edirəm. Estağfurullah. Dediniz ki, efirdən qabaq siz söylədiyiniz fikirlər deyirəm. Dediniz ki, Könül xanım, xahiş edirəm, Azərbaycan ordusu ilə bağlı mənə söz verin. Mən istəyirəm o orduya öz təşəkkürümü bildirim. Çünki onlar çağdaş Azərbaycan tarixinin qəhrəmanlarıdır. Bir mənalı. Bir mənalı şəkildə. Bax, bu istəyinizi həyata keçirirəm. Dünya televiziyasının kameraları vasitəsilə. Buyurun, bu bayram günlərində ordumuza sözünüz. Sizə çox təşəkkür edirəm. Yəni, doğrudan da 30 illik işğala son qoyuldu. Yəni, biz artıq dünya xalqlarının içərisində şah yeriyən, qəddini dik tutan məğrur bir xalqıq və Novruz bayramı günlərinə təsadüf edir bu söhbətimiz. Və mən çox xoşbəxtəm ki, bugün Novruz tonqalları işğaldan azad olunmuş rayonlarda da yanır. Bu çox qədim bir odun, qədim bir ocağın izidir, şöyləsidir. Verilişlərdən birində yadıma gəlir. Çox gözəl sual verdiniz bu azıq odu ilə, tonqalı ilə bağladınız. Çox gözəl. 700 min ilə çatır Azərbaycanda azıq mağarasına alovun tonqalın yaşı. Və düşmənlərimiz həmişə bu ocağı, bu tonqalı söndürməyə cəhd ediblər. Amma Azərbaycan xalqının igid ərənləri, vətənin müdafiəsinə hər an hazır olan o qəhrəman, o igidləri, Şahin oğulları bir qala kimi, bir necə deyim, alınmaz bir səngər kimi o düşmən niyyətini qarşısına alıb. Və bizim Ali Başkomandamız İlham Əliyev cənabları çıxışlarından birində çox gözəl vurğuladı. Dedi, biz düşməni təkcə müasir, modern silahlarla yox, həm də Azərbaycan əskərinin vətənpərvərliyi ilə zəbun etdik, dil çöktürdük. Yəni, bu tarixən bizə xas bir xüsusiyyət olub. Və siz təsəvvür edin, Könül xanım, Azərbaycan geostrateji baxımdan çox böyük önəm kəsb edən bir ərazidə yerləşir. Dünyanın bir çox geosiyasi yolları, strateji yolları Azərbaycanda kəsişir. Sərvətlərlə çox zəngin bir dövlətdir. Azərbaycan nefti haqqında məlumatlara biz eramızdan əvvəl hətta 6-cı, 7-ci əsrlərdə artıq rast gəlirik. Media yağı deyirlər, yəni Azərbaycan nefti. Və bu təsəvvür edən neft zaman-zaman dəvələrin tuluqlarına yüklənib dünyanın bir çox ölkələrinə qərbdən, şərqə, cənubdan, şimala daşınıb, aparılıb. Və torpağımızın o zənginliyinə görə də... Bəli, bəli, həmişə diqqət olub burada. Həmişə diqqət olub. Tamamilə doğru, diqqət olub. Amma yenə də əsrlər boyu belə olub, Azərbaycanın güclü, ordusu tamam, oğulları olub. Tamamilə doğru. Ordusu güclü olub. Və nəhayət 21-ci əsrdə... 21-ci biz bu tarixə qətib bir daha sübut etdik. Antik Yunan tarixçidir, Strabon deyir ki, Albanlar, yəni biz, bizim əcdadlarımız, döyüşə 60 min piyada 22 min süvari çıxara bilirlər. Yəni təsəvvür edin, eramızdan əvvəl 1-ci əsrdə bu qədər qoşuna malik olan bir dövlət görün, nə qədər iqtisadi baxımdan güclü olmalı ki, belə möhtəşəm ordusu olsun. Və bizim xalqımız çox doğru deyirsiniz, bizim dövlət başçımızda Azərbaycan tarixi reallıqlarına, qeyri-maddi mədəniyyət nümunələrinə həm hörmətlə yanaşır. Mehriban Əliyevə, bizim hörmətli vitse-prezident, bax bu dəyərlərin
UNESCO'da tanınmasında misilsiz fəaliyyət göstərir. Və bax bu çox doğru buyurursunuz. 20-ci ilin payızında başlanan o 44 günlük müharibə və bizim o təntənəmiz, qalibiyyətli o yürüyüşümüz bir də sübut etdi ki, bu xalq yenilməz xalqdır. Bəli. Bu xalq nəinki Cənubi Qafqazın, dünyanın ən aparıcı xalqlarından biridir və bəşər mədəniyyəti xəzinəsinə bəşər tar ən ilkin çağlarından, alt paleolit dövründən, şeyli aşır dövründən üzübəri misilsiz töhfələr verən bir xalqdır. Bəli, və belə xalqı məğlub etmək, onun hisslərlə oynamaq mümkün deyil. Mən qürur hissi ilə qeyd edə bilərəm ki, düzdür, 44 günlük müharibədə mənim doğmalarım da döyüşdü. Bəli. Mən onu qürurla deyirəm. Ailə üzvlərimiz, qohumlarımız. Və indi də qürurla deyirəm ki, bir əsgərin xalasıyam. Çox gözəl, çox gözəl. Mənim bacım oğlu Əzizli Əzizin xalasıyam. Çox gözəl. Və qürurla deyirəm ki, mən əsgər xalasıyam. Bundan gözəl nə ola bilər? Bəli, bəli. Mən sizə bir söz deyim. Biz onunla telefonla danışdıqda söylədim ki, Əziz, necədir vəziyyət orada? Yəni, necədir? Biz oranı görmürük də, hərbi hissəyə icazə vermirlər. Mən dedi ki, hər şey yüksək səviyyədədir. Nəhayət ki, arzuma çatdım, mən artıq əsgər qiyimini qiymişəm. Biz hamımız birik. Bir olmuşuq ki, güclü olmuşuq. Və eyni zamanda qeyd etdi ki, hətta rütbəcə yüksək olan hərbiçilər adi əsgərə öz övladı kimi yanaşır. Nə qədər əsgər necə deyim, o hərbidə o qanun qayda varsa bir o qədər də istilik var. Bəli, bir nəvaziş var. Nəvaziş var. Bəli, ata-evlad münasibəti var. Çünki mən öz doğmamı onlara həval eləmişəm. Bəli, bəli. Mən görmürəm axı orada vəziyyət necədir. Bəli. O qədər xoş sözlər dedi. İnanın ki, o mənim xəstə bacım, onun anası xəstədir. Bəli, Allah şəfa versin. O qədər rahatlandı. O qədər rahatlandı, şükür Allah. İndi hər yerə gedir, mən əskər anasıyam. Bəli. Mən Əzizin anasıyam, mənim oğlum əskərdir, heç ondan soruşan yox deyir. İnanırsınız, hara gedir, deyir, mən əskərin anasıyam, mənim oğlum əskərdir. Onu qürurla deyir. Qürurla bu qüruru deyir. Yaradan bəli. Dövlətdir. Tamamilə dövlətin doğru. Qurduğu siyasətdir ki, dövlətin bəli. Ordusunda vətən borcunu verməyə gedən əskərlər bəli. Hər bir şəraitlə təchiz olunublar. Və o yaranan o gözəl şərait də valideyni rahat edir. Və valideyn rahatdır ki, onun övladı hərbi xidmətdədir, hər şey yüksək tamam. Səviyyədədir. Biz bax bu studiyada dəfələrlə olub, dəfələrlə olub studiyamıza hərbçiləri dəvət etmişik. Mən qürurla deyə bilərəm ki, bəlkə də telemekanda, telemekanda, dünya televiziyası, mən öz verişimdən danışıram. Üz-üzə verilişinə gələn hərbçilər qədər, bəlkə də hansısa bir verişi o qədər hərbçi getməyib, qazi getməyib. Yəni, biz qapılarımızı açıq qoyduq vətən oğulları üçün. Dedik, gəlin, bax, sizi işıqlandırırıq, sizin haqqınızda çəkirik, yazırıq. Mən bunu qürurla deyirəm. Dünya televiziyası hamısının üzünə qapını açıq qoydu. Və efir vasitəsilə bir daha hərbçilərimizi təbrik edirik. Şəhid ailələrini təbrik edirik. Novruz gəlib. Qoy onlar, bax... Bizim şəhidlərimiz istəyirdi ki, Qarabağımız işğaldan azad olunsun. Şəhidlərimiz istəyirdi ki, tonqallar qalansın. Onlar buna görə öz canlarını fəda etdilər. Allah rəhmət eləsin, qəni qəni. Allah qəni qəni rəhmət eləsin. Bugün onların istəyi, bizim istəyimiz həyata keçib. Bugün Şuşamızda tonqallar qalandı. Qarabağımızda Novruz günləri keçirilir. Əskərlərimiz qeyd edir. Mən... Bütün Azərbaycan ordusuyla, bütün əskərlərimizlə, hərbçilərimizlə fəxr edirəm. Allah sizi qorusun. Sizin hər birinizə can sağlığı arzulayıram. Şəhidlərimizə gəni-gəni Allah onları rəhmət eləsin söyləyirəm. Şəhid anaları, başınızı uca tutun. Şəhid ataları, əllərinizi öpürəm. Qazilərimiz, sizə eşq olsun deyə söyləyirəm. Allahdan sizə can sağlığı arzulayıram. Müharibə iştirakçıları, var olasız. Allah Tala sizi qorusun. Çox sağ olun. Və hər zaman yenə deyirəm, qürurla deyirəm qürur. Ki, dəfələrlə olub bu studiyamıza dəvət etmişik. Bizi də hərbçilər izləyir. Vaxt tapan kimi izləyirlər. Dünya televiziyasını izləyirlər. Var olasız. Qürurla qeyd edim. Rafiq müəllim Qayıbov. Çox sağ olun.
var olun. Gizirdi. Digər gizir, Bədolov İmran, var olasız. Allah sizi qorusun. Sizin simanızda bütün hərbçilərimizi, Azərbaycan ordusunun igidlərini, fərqi yoxdur hansı rütbədədir, hər birinizə can sağlığı arzuluyorum və hər birinizin Novruz bayramını ürəkdən təbrik edirəm. Tanrı sizi qorusun, sizinlə fəxr edirik. Nə yaxşı ki varsınız. Eşq olsun sizə. Könül xanım, sizin çıxışınız mənim yadıma çox maraqlı bir olay saldı. Bizim çox qədim bir bizim o inanclar sistemidir. Özü deyilə Qarabağla bağlıdır. Qarabağ məkanı, Qarabağ tarixinə bağlıdır. Qarabağda Könül xanım, dünyanın heç bir yerində rast gəlinməyən qədim arxeoloji abidələr var. Təsəvvürün boş qəbirlər, bunlara genotaf qəbirlər deyilir. Bəli. Zaman zaman bizim bu, istər bu bədnam qonşuların, istər digər bu qüvvələr ki, bax bu Dilbər Gülşəni ələ keçirmək istəyirlər və o torpaqlar uğrunda şəhid düşürdülər və o evlərinin uzaqlarına qayıtmırdılar təsəvvürün o əskərlər. Və onlar da bağlı, belə deyək, boş qəbirlər olurdu. Bəli, düzəldirdilər və yanına nə qoyurdular? Vətən daşının bir parçasını. Bax, bizim əcdadlarımız təsəvvür İslam dinindən min illər öncə inanırdı ki, o şəhid ruhları məhz vətən daşına gəlib, bax, o qonacaq, çökəcək vətən daşına, orada bir rahatçılıq tapacaq. Təsəvvür edin, küp qəbirlər qoyurdular, içi boş və yanına bir vətən daşının bir parçasını qoyurdular və inanırdılar ki, bax, o vətən daşı o şəhidin ruhunu rahat edəcək və o daş, o vətən torpağının, o daşı, torpağı o vətən uğrunda şəhid olan şəhidin ruhuyla bir qovuşacaq. O çox gözəl deyib, o Məmməd Araz deyir, vətən mənə oğul desə, nə dərdi, mamur olub qayasında bitər, çox gözəl deyib. Və yaxud da bir elmisə deyir ki, vətən daşını sevməyəndən olmaz ölkə vətəndaş. Yəni, vətəndaş sözündə fikir, daş söz var, daş torpaq. Azərbaycan xalqının İslama qədərki inanclarında bir torpaq kultu olub, daş kultu olub, dağ inancı olub. Yəni, bax, bunlar hamısı onu göstərir ki, azərbaycanlılar yaşadıqları o torpağın dağına, daşına, dənizinə, gölünə, çayına, ümumiyyətlə o ətraf mühitdə mövcud olan hər bir təbii obyektinə özünün bir, belə deyək, bir tamı kimi baxıb. Və vətəndaş sözü bəlkə də dünyanın heç bir xalqlarının leksikonunda vətəni sevmək, vətənə məxsus olmaq bizim o dildəki vətəndaş kimi ifadə olunmur. Yəni, mən dilçi deyiləm, ancaq mən inanmıram hansısa bir xalqın sözün dilində daş deyək ki, sözcəlci şəkilçi olsun. Aha, bəli. Vətən və daş, bax bu, bir də onu göstər ki, bizim genimizdədir, bayağı gözəl sual verir, dediniz o tərbiyə genindən gəlir. Azərbaycan xalqının qanındadır, genetik kodunda kodlaşdırılıb vətən eşqi, vətən torpaq. Görürsünüz, biz kodlaşdırılmış bir bizim qan yadda, alın yazımızdır. Baxmayaraq ki, tarix boyu Qarabağımızla bağlı yanlış yazılar olub. Elə Sovet dönəmində Mkırtıçıyan Qarabağ tarixi ilə bağlı kitab yazmışdı. Tamam, tamam, ya doğru. Və o kitaba da rəylər də verilmişdi. Xanzadgan adlı bir şəxs. Bəli, bəli. Mən ona heç bilmirəm, istəmirəm, onların soyadlarını belə çəkib. Onlar da bir rəy yazırdılar, amma yenə də haqq, ədalət öz yerini tutdu. Onların yazdıqları ancaq kağız üzərində qaldı. Azərbaycan ordusu, Azərbaycan dövləti, liderimiz, onlar öz sözünü dedilər. Tamamilə doğrudur. Azərbaycanda da öz sözünü dedilər, beynəlxalq. Beynəlxalq aləmdə də. Bəli, aləmdə də öz sözünü dedilər. Mən artıq, necə? Aha, bizim artıq verişimiz sona yaxınlaşır, 9 dəqiqəmiz var verişin sonuna. Mən istərdim, sizə suallar verəcəm, çox qısa, çox qısa cavablandırın. Tarix insanı tərbiyələndirə bilər? Bir mənalı tərbiyələndirir. Tarix qədər mən insanlara doğru yol göstərəm. Bilirsiniz, Könül xanım, indiki zaman ötəridir, gələcək müəmmalıdır. Biz dönüb arxaya baxırıq və keçmişdə en burada natural ədədir, en üstə gəl bir qədər hadisə analiz edir. Nə təkrarlanırsa, demək, qanun uyğunluğudur. Qanun uyğun olan hər şey sabah da olacaq. Deməli, sabahın dərslərinin ibrət dərsi çıxarmadan qabağa doğru getmək qeyri-mümkündür. Söylədiniz ki, tarix insanı tərbiyələndirə bilər. Tarixi aldatmaq olar. Aldatmaq cəhd mümkündür, amma aldatmaq olmaz.
qeyri-mümkündür. Şimdi her kaptır nazidir, ama üzülmür. Tarixin dili var. Tarixin dili var. Tarixin dili bizim bak bugünkü abidələrimizdir, nailiyyətlər. Biz özümüzük, deyir, bu daşa sevinç qonub, bu daşa qəm qopubdur, bu daş ulu babamın ürəyindən qopubdur. Yəni, hər bir abidə, bugün nə görürsə o bizim tariximizdir. Aydındır. Hətta bir xalçanın bir butası belə bizim tarixi, qan yaddaşımızdır. Suallarımız bitir. Sizin sevgi tarixçəniz, ilk məhəbbətiniz olub, hə, yoxsa yox? Olub, bəli. Olub, neçə yaşında? Valla, yəqin ki, orta məktəbdə olub, bəli. Sinif yoldaşınızı sevmişsiniz? Bəli, bəli, olub belə bir kişidən. Kızın adı nə idi? Yox, buradan deyə bilmərəm, çünki ailəlidir. Yaxşı, olsun. İlk dəfə ona sevirəm sözünü necə söyləmişsiniz? Yox, mən o ifadəni bildirməmişəm, ancaq belə deyək. Çəkdiyim rəsimlərlə və yaxud da bu və digər bu alicənab jestlərlə mən çalışmışam bunu ona bildirim. Xanımınızla ilk dəfə görüşə hara getmişsiniz? Universitetdə tanış olmuşuq. Mən artıq aspirant idim universitetdə. Xanımım da orada təhsil alırdı. Və orada belə təsadüfən rastlaşdıq dəhlizdə belə. Heç belə alındı belə. Özünü sevib seçmişsiniz? Belə demək olar, bəli. Valideynlərinizin istəyi ilə olub, yoxsa öz? Onlar da razılığını veriblər, yəni onlar da belə razılığını veriblər ki, bəli, biz tanıyırıq ən azından o insanları, yəni müsbət rəy veriblər. Çox gözəl. Həyat yoldaşınıza tez-tez sevirəm sözünü deyirsiniz. Mən elə gəlir ki, hər hansı bir hərəkəti demək yox, daha çox onu yaşamaq və yaşatmaq daha belə yerinə düşür. Çünki nəyəsə çox deyəndə, yəni sözün özünün çəkisi var. Yoxsa Allah da dünyanın sözünü, turca unə kəlməsində yaraddı. Söz ümumiyyətlə, nəsə bir söz az deyiləndə, amma ona əməl olun daha dəyərli olur. Mən belə başa düşürəm. Aydın müəllim, mən istərdim siz Dünya Televiziyasının kameraların vasitəsilə, həyat yoldaşınızın adı nədir? Firuzə. Gözəl adı var, Firuzə. Firuzə xanıma bir eşq elan edəsiniz. Firuzə xanım, neçə ildə ailəlisiniz? Onlar bir 27 ildə yaxındı artıq. 27 il? Bəli, bəli. Məndən olsaydı, vaxt imkan versə, deyərdim 27 dəfə sevirəmdi. Firuzə xanım, mənim əzizim, bugün sizin həyat yoldaşınız, 27 il bir yerdə yaşadığınız, çox görkəmli, hörmətli alimimiz, Aydın müəllim bugünkü efirimizə iştirak edir. O təklikdə sizi sevirəm çox deyib. Amma indi isə milyonlarla tamaşaçının qarşısında sizə öz eşqini etiraf edəcək. Buyurun, bax bu kameraya baxırsınız, babra. Bilirsiniz, könlü müəllim, həm də müəllim, müəllim yana estetikasının qızıl qalınları var. Bilirsiniz, müəllim də sevir, tələbə də sevir. Təsəvvür edək, elə sizin bilirsiniz. Bax o kameraya baxın, Firuzə xanım, eşidin. Buyurun. Yəni, belə bax, sizin sözünüzü mən təsdiq edirəm, dəfin, bəli. Mən sözümü təsdiq eləməyin, deyin ki, Firuzə. Bunu bilirsiniz, Könül xanım, mən həmişə bu toy məclislərində dəvət alanda, bu, məsələ bu, Ağadalaş müəllim dudağına gülüş qonub mahnısını sifariş edirəm və orada da, bax, o ifadə tez-tez səslənir. Dudağına gülüş qonub. Siz ona söylüyorsunuz ki, sən dodağına gülüş qonub. Yəqin ki, qodub indi baxır, efirə baxır, yəqin ki, izləyir indi mən o. İndi siz ona deməyəcəksiniz, mən səni çox istəyirəm. Təbii ki, istəyirəm, bəli, yəni o ailə təbii ki, sevgidən yaranır, ülvi hissərdən yaranır və... İndi burada birbaş evə gedəcəksiniz? Birbaş, bəli, evə gedəcəksiniz. Nə biçirsin sizin üçün? Allah nə yetiribsə. Ən çox hansı yeməyi sevirsiniz? Mən Azərbaycan mətbəxinə aid olan bütün yeməkləri çox xoşdurum. Ən çox, ən çox. Ən çox mən, yəqin ki, yarpaq dolmasını çox sevirəm. Firuzə xanım, yarpaq dolması bişirim. Bu dəfəki yarpaq dolması xüsusi olaraq bişirim. Çünki müəllim milyonlarla tamaşaçın qarşısında dedi ki, o sizi sevir. Onu mükafatlandırmaq lazımdır. Və salam, təşəkkür edirəm. Sonda mən sizin imzanızı götürəcəm. Mənə sualınız var. Bax, bu gözəl, qeyri-adi sualları bu həkim olmaq istəyirdi, amma əslində mən deyəm, siz elə psixolog həkimsiniz. Bax, bu kimi sualları, bax, siz hansı hisslər keçirib tapırsınız? Bu bədahətən mi gəlir, yoxsa əvvəlcədən hazırlayıram? Mən əvvəlcədən ssenarini hazırlayıram. Misal üçün, bugün Aydın müəllim efirdə qonaqdır, onunla bağlı məlumatları toplayıram. Amma sualların ardı isə o söhbət əsnasında yaranır. Bir də ki, mən sizdən ilham alıram. Siz məni təəccübləndirən şəxslərdən birisiniz. Yeri gəlmiş ki, onu da söyləyim ki, sizin tələbə yoldaşınız Elman müəllim Nəsirov sizə qucaq dolu salam göndərib. Bizim gözəl alimimizdir, salamlayam onu. Sizin haqqınızda da çox gözəl fikirlər söylədi, yəni biləsiniz. Elman müəllimə dedim ki, Elman müəllim,
bugün sizin tələbə yoldaşınız studiyamızda olacaq. Dedi, o nə gözəl, təşəkkür edirəm ki, onu dəvət etdiniz, mənim salamlarımı getirin. Bu at bizə gəlib. Bəli, bəli, at Muraddır. Siz çox profesional bir jurnalistsiniz, yaxşı ki, bu sahəni seçmişsiniz. At həm də istəkdir, diləkdir. Qoy, həmişə bax, arzularınız bax, beləcə şahə qalxsın. Çox sağ olun, çox sağ olun. Təşəkkür edirəm, qoyacam muzeyimizə. İndi isə sizin imzanızı alacaq. Buyurun, bizim imza kitabımız var da, məlumatınız var. Bax, burada yazaq, bax, burada xət çəkək. Peşəkarlığına, xarizmasına və yüksək kommunikasiya mədəniyyətinə qibdə olması bir peşə heyran oldum Könül xanıma. Çox sağ olun, çox sağ olun. Heyran olanlar çox idi. Aydın müəllim, siz olmamışsınız. Siz də onlardan biri olmuşsunuz. Gəlin şəkil çəkdirək, çəkdirək. Bəli, bəli. Aha, yaxınlaşın mənə, zəhmət olmasa. Sizə çox sağ olun. Minnətdarım, əməkdaşlarımız sizi yola salacaqlar. Təşəkkür edirəm əməkdaşlara da, kamera arxasında əziyyətimizi çəkən bütün bu işçilərə dərin təşəkkürümü bildirəm. Çox sağ olun. Dəvətinizə görə. Buyurun. Çox sağ olun. Hörmətli televiziya tamaşaçıları, Aydın müəllimi yola saldıq. İndi isə böyük məmuniyyətlə növbəti qonağımızı qarşılayaq. Növbəti qonağımız gözəl bir xanımdır. Cazibədər bir xanımdır, yaraşıqlı bir xanımdır, maraqlı bir xanımdır. Xanım xatun bir xanımdır, bax belə deyim, çox sevirəm bu xanımı. Birinci, ona görə ki, xanımdır, xanım birliyi var. Bu bir. İkinci, ona görə ki, həmkarımdır, o da jurnalistdir. Üçüncü, ona görə ki, eyni məkanda çalışmışıq. Dördüncü, ona görə ki, sözünün sahibidir. Beşinci, bilirsiniz, o siyahı çoxdur. Zövqlü xanımdır, savadlı insandır. Ətrafında hər zaman ziyalılar olur. Və ziyalı dedikdə, yəni elə insanlarla münasibət qurur ki, onun ruhuna yaxın olan insanlar olur. Çox maraqlı bir insandır. Onunla hər zaman biz bir yerdə oturub söhbət etdikdə, mənim ona suallarım bitmir. Və hətta mənə deyir ki, biz efirdə deyilik, ya Köyxan, biz efirdə deyilik. Yəni, bu qədər sual verməyin, sadəcə oturub söhbət edirik. Bəli, söhbət, siz də tanıyırsınız onu. Kəmalə xanım Mirzəyevadan gedir.
Kemalə xanım Mirzəyeva, xoş gördük sizi. Xoş gününüzə gələk. O qədər. Həmişəki kimi çox gözəlsiniz. Onu da söyləyim, bu səmənin rəngi sizə çox gözəl yaraşır, yaşıl. Bəli. Gözəl, gözəl köynəyiniz. Təbiətin oyanışı, təbiətin rəngi, ümumiyyətlə, məliqət pozitiv rənglərdəndir. Qarşıdakılara da o hissi ötürür. Aha. Sevirəm bu rəngi. Çox rahat gəldim. Ümumiyyətlə, qəribədir. Mən həmişə Dünya TV-yə gələndə, görürsən ki, arasa gedəndə yolun uzanar, bir az maniyələr çıxar filan. Amma çox maraqlıdır. Mən, belə deyək, Bakıdan, belə deyək, Bakıxanov qəsəbəsindən, daha dəqiq desək, Bakıxanov qəsəbəsindən Sumqayıta, Dünya TV-yə kimi yolum su kimi gəlir. Su kimi keçir. Çox qəribə bir şeydir. Yəqin ki, bilirəm ki, məni gözləyirlər. Bəli. Gözləyənlərin yəqin səmiyyətinə inanıram. Yəqin çox istənilərim burada. Mən elə başa düşürəm. İşləriniz necə gedir? Çox gözəl keçir, amma çox istəyərdim. Bu bayram günlərində icazə versən, bizi izləyən insanları, bilirəm, kifayət qədər səni sevən insanlar var. Bir az əvvəl gələndəli yolda telefonla da danışırdım. Çoxlu salam göndərirlər Dünya TV-nin əməkdaşlarına, hər birinə ayrı-ayrılıqda. Xüsusilə Könül Həbib qızının yanına gedirəm deyincə, mütləq bax burada qeyd etməliyəm, Qusarın Həsənqala kəndindən Nazilə xanım. Çox xayiş edib ki, Könül Həbib qızına bizim hamımızın qucaq dolu sevgisini çatdırasınız və deyəsiniz ki, onun elə bir proqramı olmur ki, biz onu seyr etməyək. Mən istəyirəm elə buradan da siz də sağ olun. Nazilə xanım, nazlı qəmzəli Nazilə xanım. Elə bir xanımdır. Bax, buradan Dünya Televiziyasından sizə qucaq dolu salam göndəririk. Təşəkkür edirəm, sizin salamınızı bizə çatdırdılar. Allah sizi qorusun. Mən də sizi, eyni zamanda sizin ətrafınızda olan insanları, yaşadığınız məkanda olan insanları, sizin rayonunuzda olan insanların hər birinin Novruz bayramını ürəkdən təbrik edirəm. Mən də sizi sevirəm. Sevirəm ki, belə maraqlı insanlar dəvət edirəm. Dəvət edirəm ki, siz də bizə baxırsınız. Bildiyiz? Yəni, bu sevgidən irəli gəlir, qarşılıqlı sevgidən. Hər kəsin bayramını təbrik edək bugün. Heç kəsi ayırmayaq. Bizi izləyən, bizi də izləməyən, amma öz işi ilə məşğul olan, hər halda çatdırılacaq bu sözlər onlara. Hər bir insanın bayramı xoş gəlsin. Ən əsası, ən birinci həmişə ölkəmizdə əminəmanlıq olsun. İndiyə qədər çox arzularımız vardı, ən böyük arzularımıza çatmışıq. Biz o qədər başqa hiss edirsən, biz bu dəfə Novruz bayramını necə fərqli keçiririk, necə ürək açıqlığı ilə keçiririk. Ürəyimizdəki o fərəh hissini... Dövlət televiziyası Ağdamdan veriliş etdi, canlı-canlı. Bəli, bizim sənət insanları o soyuq havada, amma o isti qəlbləri ilə, o şeirləri, bizim xalq qarşımız, Nurəddin Meytxanlı mən orada görüncə, o əzəmətli şeiri söylüyüncə, nə qədər möhtəşəm bir xalq olduğumuza bir daha insan əmin olur. Ona görə bütün bizi izləyən hər bir kəsə arzu edirəm ki, həmişə evlərində, ailəsində səadət dolu günlər yaşasınlar. Ürəkləri geniş olsun, hər zaman könül rahatlığı tapsınlar. İnsan üçün çox vacib bir şeydir. Tamamilə doğrudur. Həqiqətən bu il, belə deyək ki, Novruz birə soğuq gəldi. Olsun. Hətta sosial şəbəkədə bir də gördüm, sosial şəbəkədən götürmüşdü bizim bir ümumi dostlarımızdan biri. Görürəm, mənə bir video görüntü atıb. Orada deyilir ki, Mart, ay Mart, sən haradasan, sən ümumiyyətlə bilirsən ki, gəlmizsən. Axı, sən baharsan, bu soyuqluğu götür. Artıq hava da açılıb, şükür Allah'a. Amma könül, maraqlı bir şeydir, bax, söylüyorsan. Biz indi öz tərəfimizdən baxırıq da, hava soyuqdur, yağış yağır hər gün. Amma biz keçək bir də o tərəfdən təbiətin gözü ilə baxaq. Bizim o ağaçların, bizim o gül çiçəklərin, təbiətin nə qədər ehtiyacı var idi o yağışa. Mən başqalarını bilmirəm. Pəncərədən baxınca yağış yağır. Elə bilin ki, o ağacların əvəzində mən o suyu içirəm və o qədər sevinirdim, çünki uzun zaman yağışlar olmamışdı. Təbii ki, qara biz hazır deyilik. Amma ümumiyyətlə, təbiəti hər hali ilə qəbul eləmək lazımdır. Məsələn, deyim ki, xoşbəxt olmaq üçün qarın olmamağı, külək əsməyəcəyi, yağışın heç olmayacağı bir vaxtı gözləmək lazım deyil. Bunlar hamısı təbiətdə baş verən proseslərdir və olacaqdır. Biz heç vaxt əhval-ruhiyyəmizi o havaya görə kökləməyək. İçimizdən gələn havaya uyğun... Bax, bu məqama toxunmaq istəyirəm ki, Novruz bayramında adətən studiyada çəkilişlər olur da. Bəli. Bu Novruzu biz həm studiyada çəkdik, həm də açıq havada. İnanın, o küləkdə, o soyuqda
Hələ siz görəydiniz, demək, çəkiliş gedir, soyuqdur da, üst geyimimiz belə deyil, nazikdir. Gördüm, həqiqətən soyuğundur. Səbinə xanım oxuyur, Səbinə xanım ərəbli. İnanırsınız, onun o musiqi sədaları altında. Özümə bir əl qatmışam, bir oynayıram. Deyirəm, bayramdır da, bayramdır. Əlbəttə ki. Həm də ki, biraz hərəkət eləyim. Əlbəttə ki. Təbii ki, o kamerada yox idi, kameranın arxa tərəfində idi. Hamımız oynayırıq özümüz, çünki özümüzü isidək. Amma bilirsiniz necə, bu Novruzu biz tam fərqli, tam fərqli qeyd etdik. Çox fərqli, elə bilin ki, doya-doya yaşadıq, arzulayırdıq biz bunu. Bəli, biz jurnalistlər, siz, biz hər zaman nə arzulayırdıq? Gün o gün olsun, torpaqlarımız işğaldan azad olunsun. Novruzu belə keçirək, belə hazırlaşaq, bu cür olsun, nə bilim nələr olsun. Bax, onların hamısı həyata keçir. Bu bizim uğurumuzdur, dövlətimizin uğurudur, ordumuzun uğurudur, xalqımızın uğurudur, analarımızın, əskərlərimizin, atalarımızın, qocalarımızın, körpələrimizin uğurudur, hər birimizin uğurudur. Çox gözəl deyirsən və Allah hamısına can sağlığı versin, Allah şəhidlərimizin ruhunu şad eləsin, zaten onlar cənnətdədir, amma yaşayan şəhidlərimiz var, qazilərimiz var, onların ailə üzvlərinə can sağlığı arzulayırıq. Həmişə işləri uğurlu gətirsin, hər zaman biz onların yanındayıq, bir ömür biz hamımız, bir vətəndaş kimi onlara, bir ana kimi, bir bacı kimi, bir millətin vətəndaşı kimi, bir xalqın nümayəndəsi kimi onlara borcluyuq. Və sən Novruz bayramından dedin, mütləq qeyd eləməliyəm ki, bəlkə də elə ən maraqlı Novruz bayramlarından birini Dünya TV hazırlamışdı. Çox böyük məmuniyyətlə izlədim. Və inanın ki, TV-nin aparıcılarını ayrı-ayrı, fərqli obrazlarda görmək bu ümumiyyətlə möhtəşəm idi. Bilmirəm senarini, kimin senarisi ilə bu hazırlamışdı. Amma senari çox gözəl qurulmuşdu. Rejissor işi çox gözəl idi. Mənim çalmamı gördünüz, yaylığımı. Bəli, bəli. Elə mən fikirləşirəm ki, yəqin ki, bu da təklif rejissordan gəlmiş. Səni o gözəl obrazda görmək doğrudan, bax, dediyim kimi. Biz səni həmişə belə görmüşük, amma tamaşaçını təəccübləndirmək üçün səni o görünüşdə, o gözəl qeyimdə görmək, bir milli xanım obrazını canlandırmanın xüsusilə gözəl idi. Hələ axır çərşəmbədə mənim üçün qeyim gətirdilər, hədiyə etdilər. Birinci dəfə idi, mən milli qeyim qeymişdim, açığı söyləyəcəm. İnanırsınız, tam fərqli idim mən, tam özümü də fərqli hiss edirdim. Studiyaya gələnlər də hər biri söyledi, Könül xanım. Tamamilə başqa bir gözəllikdir bu. Bundan əlavə, ayın 21-i bazar ertəsi biz nənələrimizi dəvət etdik Lənkərandan. Lənkəran şəhərinin icra hakimiyyətinin rəhbərliyinə özlərinin təşəkkürümü bildirirəm. Sağ olsunlar. Mən onlarla əlavə saxladım, dedim, istəyirəm ki, nənələr gəlsin bizim bayram şəhərinə. Nənələr də nənələr. Nənələr də nənələr. İnanırsınız, burada bir səhnə düzəltdik, yerdə oturdum, yerdə. Və onlardan söhbət etdim. İzləmişəm. Nənələrdən zövq aldım da mən. Bax, yenə də. Deyirəm də, tam fərqli. Dünya televiziyası istər o həyətdə çəkdiyimiz veriliş olsun, hansı ki, bütün aparıcılar iştirak edirdi. Bütün görüntülərimiz möhtəşəm. İstər axır çərşəmbə, istər səhər proqramı, fərqi yoxdur. Hamısı ürəklə işlədi. Hamısı, bütün əməkdaşlarımız. Çox qəribədir ki, burada ümumiyyətlə çalışan, Bütün heyət çox qəribə bir həmişə burada atmosfer olur. Həmişə gələndə elə qapıdan başlayır da. Artıq qapıdan içəri girənə, ta bu studiyaya gələnə qədər, görün mən nə qədər insanla, mən yox, mənim kimi gələn hər bir kəs nə qədər insanla qarşılaşır, əməkdaşla yəni qarşılaşır, texniki işçilərlə qarşılaşır. Və çox maraqlıdır ki, həmişə hamının simasında bir doğma baxış var, bir isti münasibət var və elə bil ki, o sizin münasibətiniz kollektiv arasında elə o bayram günü də özünü göstərdi. O həmrəylik var, biz deyirik hər il 31 dekabr həmrəylik günü. O bir gün olub keçmir də. Bax, sizin kollektivdə xoşa gələn odur ki, il boyu mən o xoş münasibəti görəm. Ona görə xüsusilə təşəkkür edirəm bizim operator qardaşlarımıza, rejissor qardaşlarımıza. Ümumiyyətlə, çalışan hər bir əməkdaşa, kadr arxasında qalan insanlara çox böyük zəhmətlər var. Çox sağ olun. Biz bilirik deyə dəyərləndiririk. İşimizin ağırlığını bilirik. Çünki siz başqa bir kanal, dövlət kanalında çalışırsınız. Eyni zamanda bizdəki Dünya Televiziyasında bilirik işimizin ağırlığını. Bəli, o nə qədər asan görünə bilər, amma nə qədər insan çalışır bir verişin ərsəyə gəlməsi üçün. Nənələrin səsi gəlir. Sağ olsun, nənələr.
edirəm. Sağ olun. Təşəkkür edirəm. Bax, nənələr üçün ürəyim gedirdi. Mənə deyirlər ki, biz sizə pərəstiş gedirik. Deyirəm, aa, mən sizin vurğununuzam, pərəstişkarınızam. Siz də mənə pərəstiş edirsiniz. Nə danışırsınız? Dünya televiziyasını hər gün izləyirik. İtinin insanların bir-birində axtardığı ən böyük ehtiyacı sözü kəsimizdir. Bayramda bir-birimizə keçə bilərik. İnsanların hamısının bir-birində ehtiyacı olan səmiyyətdir. Bu səmiyyət elə bir duyğudur, elə bir hissdir ki, bunu nə ilə insanın gətirib ruhuna bənd eləmək olmaz, insanı dəyişib qeyri-səmini səmmi eləmək, bu mümkün deyil. İnsan yaranışdan bu cür doğulur, bu ruh da budur. Və nə gözəl ki, Allah da səndən o gözəlliyi əsirgəməyib, o duyğunu əsirgəməyib. Sima gözəlliyin öz yerində, bu ola da bilər, olmaya da bilər, bu heç vaxt qorxulu deyil. Bir qadın, yəni mən... Bunu mən biraz narahat deyiləm və fikirləşirəm ki, insanları xarici görünüşünə görə dəyərləndirmək, bunu müzakirə etmək, bunun özü çox yaxşı bir his deyil. Amma bir insanda bir xarakter olaraq, bir yenilik kəşf eləyəndə, bir fərqlilik görəndə mənə elə gəlir ki, bunu mütləq vurgulamaq lazımdır. Və mən sənin o tərəfini vurgulamaq istəyirəm ki, kifayət qədər pərəstişkarların olmaq səbəbi, Ən birinci, səndən tamaşaçıya ötürülən o pozitiv enerji, o səmimiyyət, isti münasibətdir və bunu sənin ən çox mən sosial verişlərində gördüyüm üçün deyirəm. Bugünkü sadə səmimi söhbətlə bağlı deyil. Və o verişlərdə, proqramlarda bir insanların yaşadığı problemə sonuna qədər sənin narahat olduğunu, sadəcə efir bitdi, işıqlar söndü. Könül qeyində evinə getdi, olmayıb və mən bilirəm ki, dəfələrlə sən hətta mənə də təklif eləmsə, yol yoldaşı olmuşuq, o insanların evinə qədər gedib çatmışıq və ona görə deyirəm ki, Allah səndən bu gözəl duyğuları almasın. Çox sağ ol. Kəmalə xan, qadın üçün jurnalist olmaq çətin bir peşədir. Mənə görə yox. Mən ümumiyyətlə elə bilirəm ki, hansı peşədə olsam, mənə görə çətin olmazdı. Qadının ən ağır yükü hansı bir yükdür? Məsuliyyətli bəlkə demək istəyirsən. Məsuliyyətli olsun. Qadın üçün ən həyatda məsuliyyətli yük, yük deyəndə yaxşı yükdür, düzdə övladdır. Hə, yəni, amma o qədər, yəni, elə bir ki, övlad dünyaya gətirən qadın artıq həmin gündən öz həyatını qoyur ikinci plana. O həyatında qadının ən məsuliyyətli, xoş yükdür. Sizin həyatda qorxduğunuz nə var? Nədən qorxursunuz? Bir tək insan itkisi olmasın, Yenə deyirəm, heç kəs olmasın, amma həyatımda olmazsa olmaz dediklərim var. Dediklərim. Yenə də həyatın işidir, hər şey alan təqdiridir, amma kəş ki, o itkilər olmasın. Qoxduğum insan itkisi, çünki insan itkisinin yerini nəsə, nə doldura bilər ki? Heç nə. Heç kim də heç kəsin yerini doldurmur. Bu ifadəni çox deyirlər, əvəz olunmaz, insan yoxdur, var. Bəzən insanlar elə cildə girirlər ki, deyir, oğru elə bağırır, doğrunun bağırı çatlayır. Yalan elə yalan olur ki, həqiqəti örtür. Amma vaxt gələndə o həqiqət üzə çıxır. Yalancı insanlarla, iki simalı insanlarla çox tez-tez üzləşmisiniz? Hə, bəlkə də bu yenə var, bu peşəmizdən gələn bir işdir ki, biz çox insanlarla ünsiyyətdə oluruq. Bəzən istəmədən belə yəni peşəmizlə bağlı onların daxilinə varmalı oluruq, onları tanımağa çalışırıq. Biz an-ba-an danışan, dəyişən insan simaları görmüşük. Yəni, düzü məni bu artıq qorxuzmur, çünki yaşımın o çağındayım. Amma elə bir yaş var idi ki, mən belə bir şeyləri görəndə, hamımızda olubdu oya, hər dəfə təəccüblənirdim, hər dəfə insan bundan təsirlənir, qırılır həyata başqa cür. Amma indi daha rahat yanaşıram və başa düşürəm ki, insanlar hamısı eyni ola bilməz. Bu həyat yanlışı ilə, doğrusu ilə, düzü ilə davam edib bugünə qədər, bundan da sonra davam edəcək. Sadəcə, heç arzulamadığım bir hissdir ki, Kəş ki, yaxınlarımda olmasın elə adamlar. Şükür, yoxdur. Sir saxlaya bilirsiniz? Yox. Sir saxlaya bilmirsiniz? Onda gələk sizə sir söyləməyək. Yox, çox ciddi sirləri saxlayıram. Amma xoş sirləri heç vaxt saxlaya bilmirəm. Aha, ümumiyyətlə, siz özünüzü necə insan hesab edirsiniz? Yəni, etibarlısınız, belə çox... Necə deyim, romantiksiz, dostu, gəl açıq danışıqda, elə insanlar var ki, deyir, bağda ərik var idi, salam mələk var idi. Bəzən olur
ki, hə, bu insan elə özümüzdən götürür. Efirdədir, vəssalam, ona münasibət fərqli olur. Efirdən, efir olmayanda olur ki, elə bir işin sahibi olur ki, sonra başqa bir peşəni götürür, başqa bir sahəyə keçir, vəssalam, unudulur bu. Yəni, mən o həmin insana etibarlı insan demirəm. Çünki o öz etibarını qoruyub saxlaya bilmir. Siz özünüz etibarlısınız. Bunu özüm haqqımda deməyim, əlbəttə biraz nə qədər səmi olar bilmirəm. Amma kənardakı insanlardan tez-tez eşitdiyimə görə çox etibarlıyam. Etibarlı yox, belə vurğuluyurlar ki, çox. O hərflər də orada xüsusi vurğulanır ki, çox. Yəni, deyirlər. Amma özüm... Bax, mən sizə əbəs yerə o sualı vermədim. Demək, iki gün öncə bizim ümumi tanıdığımız bir şəxs, mən onunla, demək, mənə bayramla bağlı zəng etmişdi, təbrik elədi. Nə gözəl. Dedi ki, efirlərinizi izləyirəm. Dedim, Kəmalə xanım da olacaq. Yəni, adları çəkdim. Aa, Kəmalə xanım, nə gözəl. Çox eytibarlı, çox eytibarlı bir insandır. Mən bugün artıq, belə dedi, işimdən uzaqlaşmışam, səhhətimdə problem var. Amma buna baxmayaraq, Kəmalə xanım hər zaman mənimlə əlaqə saxlayıb, bayramlarda da bir-birimizi təbrik eləmişik. Çox gözəl bir insandır. Yəni, elə insanlar var ki, nədənsə istifadə edirlər. O insan heç vaxt heç nədən istifadə etmədi. Biz siz artıq doğrusu bilmirəm kimi deyirsiniz. Mən sizə söyləyəcəm. Mənə söyləyə bilərsiniz. Əvvəl mən çox eşitmişəm onu öz... O sözü... Bu günlərdə adını çəkməyəcəm. Bu günlərdə siz onun kitab təqdimatında olmuşsunuz. Olmuşam. Xatırladım. Çox gözəl. Allah canı sağ eləsin. Çox gözəl insandır. İnsan olaraq əvəzsizdir. Yəni ki, bax, dediyimiz o insan olaraq əvəzsizdir. Çünki mərhəmət, xeyrxahlıq, səmiyyət, bütün duyğuları Allah əsirgəmədən veribdir. Yenə də deyirəm, ona görə digər insanlardan həmişə bir pillədə üstündür. Məsəl ki, mən həmişə nəyə sevinirəm ki, mən kimdən eşitmişəm? Məsəl ki, mən Telli xanım Pənah qızının həmişə o sözü eşitmişəm ki, Kəmalə, sən etibarlısan. Məsələn, o söz məni həmişə sevindirib. Telli xanım bizim hamımızın bilirsə ki, ustadıdır. Sadəcə müəllim demək, müəllim deyil artıq, ustadıdır. Ustadıdır, bəli. Bəli. Və illərlə bilirsiniz ki, necə bir həyat tərzi var, necə bir cəmiyyət üçün nümunəvi bir xanımdır, necə gözəl bir xanımdır. Yəni, illərin o boşa yaşamayıb o insan. Məsələn, o həmişə o sözü mənə deyəndə, məsələn, çox adam deyər o qədər məndə bəlkə də reaksiyonu, amma ondan eşitmək mənə bir zövq verir. Gəlir buradan ona bir sevgilərimizi də göndərək. Göndərək. Telli xanım, mən əsizim. Sizi Novruz bayramı münasibətlə təbrik edirik, sizə salamlarımızı göndəririk. Biz ikimiz, hər ikimiz sizin əlinizdən su almışıq, içmişik. Allah sizi var eləsin. Onun bəhrəsini də görürük. Allah sizi var eləsin. Özünüz olmayan yerdə söhbətiniz gedir. Bax, əsl insanlıq nümunəsi budur. İnsan özü olmayan yerdə onun sözünü danışsınlar, onun haqqında xoş bir söz desinlər. Yoxsa üzünə demək, bu biraz... Dedi, orada da bitdi. Düzdür, düzdür. Söylədiniz ki, işimizlə əlaqədər bir çox insanlarla üzləşdiniz. İşimizlə əlaqədər özünüzə dost tapdınızmı həyatda? Var. Yəni, işlə bağlı getdik, çəkiliş etdik ki, hansısa bir verilişə hazırladıq və yaxud efirə dəvət etdik. Amma sonda o qədər münasibətlər isti oldu ki, dostum oldu. Çox da elə insanlar, könül, sən necədir? Yaxşı tanışlar daha çox demək olar. Ümumən götürəndə mən biraz şəxs həyata qapalı insanam. Mən şəxs həyatı belə danışmağı sevən insanlardan deyiləm. Həyatı yaşayıram, özüm bilirəm ki, necə yaşayıram. Amma məsəl üçün mən o, amma yaxşı əhatə, yaxşı insanlarla gedib oturub bir stəkən çay içməyə, kofi içməyə, bu mənim çox sevirəm və gözəl söhbətlər eləmək, o gözəl söhbətlərdən özüm üçün nəsə qazanmaq, məndən onlara nəyinsə ötürülməsi, bu çoxdur. Yenə də deyirəm, mən onlara dost deyə bilərəm. Çünki yaxşı mən, tanışlıqdan artıq çıxıblar, çünki nəyə görə illərlə sınanıblar. Elə televiziyamızda, elə doğma televiziyamızda işləyən Miranə xanımla mən illərlə dostluq eləyirəm. Yəni, o mühitdən biz başlamışıq dostluğa. İllərə söykənən bir dostluğumuz var. Elə Telli xanımın yanında yəqin ki, 20 il əvvəldə biz tanış olmuşuq. Mən universitetdə birgə oxuduğum rəfiqəm,
bu ildə mən onunla, bu gündə mən onunla dostam. Hər gün biz yazışırıq, danışırıq. Bəzən aylarla görüşmürük, amma görüşəndə yenə də eyni yerdən, harada qalmışıq, oradan eyni səmimiyyətlə Aynur xanımdır. Mən onu mütləq qeyd eləməliyəm ki, yəni mən etibar elədiyim insanlardır. Səmimiyyətinə tam inandığım insanlardır. Çoxdur. Səadət xanım Cavadova var. Tuğ Uşaq Musiqi Məktəbinin direktorudur. Bizim muğam ifaçılarımızdan da çox məşhur və bugün orada direktor kimi çalışır. Çox məhsuldar bir xanımdır. Çox işində məsuliyyətli, gözəl zövqlü bir xanımdır. Yəni bu dostların hamısını, mən hərəsini yenə edirəm. Heç biri ilə evdə tanış olmamışıq, qohumların arasında tanış olmamışıq. Bunlar artıq cəmiyyətə çıxandan sonra tanış olduğumuz insanlardır. Elə insanlar var ki, məsəl üçün yenə də deyirəm, bizim dəfələrlə Dünya çempionu olmuş əməkdar idman ustamız, çox məşhur idmançımız, Kickboks Federasiyasının vitse prezidenti Ehram Məcidov var. Məsələn, hə, məsəl üçün o mənə görə o həmişə böyük qardaşdır. Bəlkə də 1-2 yaş məndən kiçikdir, amma mən həmişə yenidirəm, o qədər bizim aramızda səmimi bir münasibət var ki, biz yenə də deyirəm, Və aylarla, illərlə görüşməyək. Amma mən bilirəm ki, istəyilən bir anda zəng edəcəyim 5 adamdan biridir. Çətin bir anında. Bir nəyisə fikirli bir paylaşmaq istəyir, bir məsləhət almaq. Yəni, bu belə yaxşı insanları, məsəl üçün, mən onu yenə də harada tanış olmuşuq. Çəkiliş meydançasında bir proqramda üzbəyə söhbət etdik. Bax, belə 40 dəqiqəli bir verişimiz vardı qaliblər proqramında. Biz orada tanış olduq və Nə qədər gözəl bir xarakter, necə millətin belə bir övladı ilə tanış olanda qürur duyursan. İstəyirsən ki, kəş sənin qohumun olsun, amma qohumun deyilsə ən azından artıq sən onun, istəyirsən ki, sənin dostun olsun. Çoxdur belə insanlar. Bəlkə mən kimisə adın çəkmərəm, inciyər, amma hamınızı sevirəm. Üzürlü sayı. Gözəl hissi. Hə, yolsuz olmaz. Olmaz. Mən bu sualı sizə verməyəcəm, amma bilirəm cavabı nə olacaq. Neçə yaşınız var? Yox, mən yaşımı sevə-sevə deyirəm. Gizlədənsiz yoxsa deyirsiniz? Yox, 45 yaşım olub. 45. Niyə xanımlar yaşlarını gizlədirlər? Məyli bildim deməyəcəksiniz. Bilmirəm, bəlkə o yaşa qədər hələ hansısa bir arzular var, o yaşa qədər nail olmayıblar. Bəlkə o yaş mani olur onlara, o arzulara görə. Amma mən fikirləşirəm ki, hər yaş gözəldir. Deyirlər, 40 yaşdan sonra xanımların ikinci baharı gəlir, ikinci həyatı başlayır. Valla, mən elə dünyaya gələndən özümü o cür istəyirəm. Elə həmişə məndə ikinci bahardır və həmişə eyni əhvaldayım. Elə bil ki, tam fərqli olurlar, daha dolğun olurlar, tam fərqli olurlar, belə söylürlər. İndi valla, onu bəlkə olanlar bilər. Amma məndə həmişə əhvaru elə yaxşıdır, qışdır, yaydır, payızdır. Yenə də deyirəm, bir tək insan itkisi bizi sındıra bilər, bizi biraz incidə bilər bizi. Başqa bir şeylər, yenə deyirəm, fəsillərə görə, illərə görə, nə bilim, aylara görə niyə dəyişməlidir axı? Baxın, ziyarətə gedirik. Bax, hələ bu bayram günlərini biləm, sən də nə qədər dünyasını dəyişmiş əzlərimizin, tanışlarımızın üstünə gedirik ziyarətə. Baxın, nə qədər insanlar orada bu həyatda heç nədən görmədən, bir çox arzularının yarımçıq qoyaraq, nə bilim, deyiləsə deyil də, biz onları görəndə, Kirəşi, biz nə qədər şanslı insanıq. Biz bu həyatdayıq. Televiziya sizə nə verdi? Mənə? Çox maraqlı sualdır. Televiziya mənə heç nə almadı. Gəl belə cavab verim. Televiziya məndən heç nə almadı. Amma nə verdi? Yenə də deyirəm, bəlkə də yaxşı bir mühit. Bəzən deyirlər, televiziya bir bataqlıqda, oraya gedən sonra çıxa bilmir filan. Hər halda o yaxşı bir hissidir. Fərqli-fərqli insanları tanış olmaq. Yenə də deyim, çox vaxt insanlar görsünüz, bir yerə gedirlər, bir gün, iki gün, üç gün dincəlirlər ayrı-ayrı bölgələrə. Amma mən televiziyada illərlə çalışdım, ayrı-ayrı proyektlərə görə, ayrı-ayrı işlərə, məqamlara görə Azərbaycanı qarış-qarış gəzmişəm. Elə bir tək bu nəyə desən, dəyməzmi? Mənə görə dəyər. Vətənimi əzbər tanıyıram. Məsələn, bu his, yenə də deyirəm, bəlkə bir başqa sahədə bunu o qədər yaşaya bilməyəcəydim. Hamı kimi iki günlük gedəcəydim, qayıdacəydim. Amma yenə də deyirəm, qarış-qarış gəzmişəm. Ayrı-ayrı, yenə də deyirəm, insanlarla tanış olmuşam. Hər halda ruhumda bir az gözəliyi var idisə,
o böyük bir qismini də televiziyada çalışmağım gətirib. Niyə jurnalist oldunuz? Əslində, mən iqtisadçıyam. Əslində, iqtisad universitetini bitirmişəm. Və elə çox maraqlıdır ki, sonra davamlı kurslara gedirdim jurnalistika ilə bağlı və elə günlərin də birində elə ustadım Telli xanımla tanış oldu. O məni mütləq dövlət televiziyasında görmək istədi. Elə öz yanında, öz otağında. Neçə yıl orada çalışırsınız? Mən indi hal-hazırda mənim müqaviləyinə çalışdığıma görə. Mən orada çalışmışam 10 il. 10 il? Bəli. Çəkindir. Amma indi çalışıram Respublika Xatirə Kitabı redaksiyasında. Aha. Nəzəkət xanımla. Bəli, bəli, bəli. Biz Mədəyim... onu da salamlayaq. Çox sağ olun. Yeri gəlmişkən, o da bizim efirdə olub. Çox gözəl bir xanımdır. Bəli. Üç bilirsiniz, sabitin anasıdır. Çox gözəl, ruhu gözəl, gözəl şeirlər müəllifidir. Çox xoş ünsiyyət qurmağı bacarır insanlarla. Tesli sənin proqramında da qonaq olur. Bəli, olur. Buradan ona da gözəl-gözəl sözlər, arzularımızı göndərək ki, nə yaxşı ki, varsan dediyimiz insanlardır. Ümumiyyətlə, hədiyə almağı sevirsiniz? Hə. Nə istəyirsiniz sizə hədiyə etsinlər? Mən ümumiyyətlə, özüm güldən başqa heç bir hədiyə sevmirəm. Bunu bilənlər bilir. Gül sevirəm. Niyə qadınlar gül sevir? Niyə? Çünki qadınıq. Qadınıq biz ziynət əşyasını sevirəm. Mən kişilərə də gül hədiyə eləyirəm, onu da deyim. Yəni, qadın ziynət əşyasını sevirəm. Yox, ziynət əşyası ilə başqa. Yaşı qeyim də sevə bilər. Yox, mən düşünmürəm kimsə mənə qeyim hədiyə ala bilər. Mən olmayıb, belə bir şey heç istəmirəm də. İstəmərəm də. Yəni, mənə hədiyə almaq istəyən adam hər halda bir gül alacaq və onun münasibəti o çiçəklərlə ölçülür, kifayət edir. Şirniyyət də ala bilər. Görürsünüz, xanıma aid olan hədiyələrin sayı çoxdur, ətir ala bilər. Nə bilim, valla, bilmirəm, mən sevmirəm doğrusu heç birini. Ancaq gül alanda xoşbəxt olurum. Hansı rəngi gülləri xoşdursunuz, çiçəkləri sevirsiniz? Sarı. Sarı ayrılıq da axı. Yax, sizə səhv məlumat veriblər. Nə bilim, belə deyirlər, sarı günlər ayrılıq gətirir. Elə deyilmiş. Onlar fərqli-fərqli inanclarda fərqli-fərqlidir. Yəni, mən çox oxumuşam, bir çox ölkələrdə də var, bir çox kitaplarda da oxumuşam. Sarı heç də həmişə ayrılıq gətirmir. Həmişə, heç də. Heç də. Dəsi var. Heç də ayrılıq gətirir. Bir də ki, gülü sevən deyir ki, onun tikanına da qatlanacaq da. Qızılgül də çox gözəl güldü, amma tikanı var. Hə. Bəzən deyirlər ki, elə qızılgülü sevib tikanına qatlanacaq. Əziyyətini çəkincə, elə ki, ramaşqanı sevdə, məsələn. Belə çıxış yolda tapanlar var. Amma bilsən, istənilən bir şey əmək, əziyyət istəyir, mübarizə istəyir. Heç vaxt asan əldə olunan bir şeyin ləzzətini insan o dərəcədə hiss eləyə bilmir. İstənilən bir şey, sən necə əziyyət çəkirsənsə, uğrunda mübarizə aparırsansa, yuxusuz gecələrin olursa, görsən ki, o sənin üçün necə əziz olur. Amma gülü çox sevirəm. Yəni, şirniyyatı xayişirəm. Heç kəsin yadında qalmasın. Bilirsin. Çox gözəl. Qələminiz sözünüzə hər zaman qulaq asır. Qələmim? Yox, tez-tez mesaj yazıram. Məsələn, elə o da qələm dedi. Müasir qələm belə deyib. Yazdığım yerdə çoxlu da yazmışam. Sonra silirəm, bir dənə okey yazıb göndərim. Bax, söylədiniz ki, yada düşdü jurnalda da çalışırsınız. Bəli. Mənim üçün maraqlıdır. Bax, o jurnal bilirəm, yəni məndə də var. Gözəl bir missiya daşıyır. Yüksək səviyyədə hazırlanan bir jurnaldır və Respublikada tanınan insanlar haqqında yazılar var orada. Bax, hansı bir şəxs haqqında, hansı bir material topulursunuz, yazırsınız. Olub mu ki, yazmışsınız? Sonra o yazıya baxıb, deyimsiniz, yox, yəni artıq çapı olunub, hazırdır. Amma sonradan isə gedib, məsəl üçün, hansı bir kioskdan o jurnalı alırsınız, oxuyursunuz, deyirsiniz, yox, bu yazı heç ürəyimcə olmadı. Biz hən necədir, könül? Nə qədər insan öz işinə həmişə münasibətdə biraz elə yanaşmalıdır ki, həmişə öz işində nöqsan axtarmalı. Vay günən ki, insan özü-öz işinə vurulur, insan öz-özünə vurğun olur. Onda heç vaxt insanda irəliləyiş olmur, fərq olmur, yazılar oxşar olur, yeni bir ruh olmur.
Elə bir yazı olmur ki, yazasan və sən onu sonra jurnalda çapdan sonra baxasan və düşünəsən, kəş ki, burada bunu daha yazardım, kəş ki, bunu daha yazardım. Məsəl üçün, çox Allah rəhmət eləsin, məkan cənnət olsun, şəhidimiz Muxtar haqqında bir yazı yazmışdım. Yadında da dəfələrlə o idmançı bizim gözəl bir oğlan. Yazının adını qoyan, o qədər dayandım, tərəddüdlərim oldu ki, demək, onun şəkli vardı sosial şəbəkədə, orada çoxlu sözlər, hamı gözəl sözlər yazırdı. Amma tez-tez diqqətimi cəlb eləyirdi bir söz, gülüşünə qurban olduğum. Kimsə yazırdı ona, o rəhmətə gedəndən sonra. O, bir qız yazırdı, bir gənc qız. Hər halda içində Muxtara bir sevgi yaşamışdı ki, harada onun şəklini görsə, o profil girib yazırdı, gülüşünə qurban olduğum, gülüşünə qurban olduğum. Doğrusu yazının adını mən istədim, elə qoyum. Nəsə tərəddüd etdim. Sonra yazının adını nəzərə aldım müəyyən yazı. Sonra yazının adını qoydum, yolun düşsə bu dünyaya bir dəqiqəyə. Belə qoydum. Çox, məsələn, insanlar bəyəndilər ki, yaxşı uyğundur. Amma dünə yox, o bir tədbirimiz vardı. Bizim o hörmətli millət vəkilimiz bizlə idi. Bir tədbirdə iştirak edirdi. Aydın Mirzəzadə çox böyük ziyalıdır, çox gözəl insan. Sabah bizim efirdə olacaq. Çox gözəl ziyalıdır. O qədər yüksək insani keyfiyyətlərin daşıyıcısıdır. Onu da istədim. Baxdı yazıya, jurnalı verdim, baxdı yazıya. Bir söz dedi, o qədər mənə təsir elədi ki, mən də oradan gərək elədi. Yazı gözəldir, amma kəş yazardın ki, yolun düşsə bu dünyaya, mütləq gəl. Məsələn, dedi ki, biz sanki biz onları məcbur edirik. Məsələn, o qədər mənə xoş oldu. Dedim ki, kəş aydın məlim, mən doğrudan da yazını. Amma dedim, o kitaba çevriləcək nə baxsa. Mütləq kitaba çevriləndə yolun düşsə bu dünyaya mütləq gəl olacaq. Bax, belə nüanslar olur bizim işimizdə. Aydındır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin, amin. Bir-birindən gözəl, bir-birindən şücayətli, bir-birindən, nə bilim, qəhrəmandılar da da. Onlar bizdən deyil, onlar sıradan olmadılar. Onlar onu seçdilər. Bəli, bəli. Nə qədər Azərbaycan var, onlar da olacaq. Nə qədər bu dünya var, onlar da olacaq. Düzdür, düzdür. Kəmalə xanım, qadınlardan danışırıq. Ailənizin gəlinini danışaq. Evdə neçə uşaq olmuşsunuz? Biz evdə 3 uşaq olmuşuq. Bacım, qardaşım, sonra da mən. Evdə son 5-i olmuşsunuz. Ana, ata, bir yerdə yaşayırsınız. İndi hal-hazırda, mən valideynlərimlə, amma bacım, qardaşım ayrı yaşayırlar. Bacınız, qardaşınız necə? Onlar bu sahədədirlər, yoxsa başqa bir sahədədir? Yox. Qardaşım Neft Akademiyasını bitirib, bacım Tibb Üniversitetində. Onlar fərqli sahələrdir. Fərqli-fərqli sahələrdir. Tam fərqli. Bir arada olanda bir-birinizlə normal dil tapıb danışırsınız. Siz biri Neftdən danışacaq, biri Tibbdən danışacaq, biri jurnalistikadan danışacaq. Siz necədir? Biz bir arada olanda ancaq siyasətlə bağlı danışırıq. Öz peşəmizlə bağlı, ümumiyyətlə, mən öz peşəmdə yaşadığım heç bir nüansı evdə paylaşmağı sevən deyiləm, digərlərdə mənim kimi. Amma biz yığışırıq, bir sevimli otağımız var, orada çay arxasında kofe içirik filan. Orada bizim nəsə söhbətimiz həmişə ölkədəki durumdur, dünyada baş verən hadisələrdir və bizim mübahisələrimiz, qəşən şirin mübahisələrimiz həmişə orada baş verir. Yəni, maraqlı ki, heç vaxt birimizin fikri ilə o birisi üst-üstə düşmür. İstəyərdiniz, ailənizdə, gələcəkdə kimsə jurnalist olsun? Baxın, mənim həyatımda, ailəmizdə deyərkən, bacımın 2 övladı var, qardaşımın 3 övladı var. Bacımın böyük qızı CBC Sportda Nərmincan, Nərmin Allahverdiyeva aparıcıdır. Çox tanınmış aparıcıdır, CBC Sportun simalarından biridir. Xarici dillər universitetini bitirib və eyni zamanda profesional televiziyacı kimi fəaliyyət göstərir artıq. Artıq o jurnalistdir. Və yenə deyirəm, kifayət qədər tanınır və öz sahəsini, idman jurnalistikasında olduğuna görə deyirəm, və öz sahəsini kifayət qədər yaxşı dərindən bilir. Və onun qardaşı, mənim anarım, belə deyək, Ad Universitetinin tələbəsidir və hal-hazırda Cənubi Koreyada dövlətin göndərdiyi uşaqlardan biridir təhsil üzrə. Yəni, o elə bir uşaqlardır. Gələyini qardaşımın uşaqları, yenə deyim, ailəmdə mənə də ən yaxın övladlar. Bacımın övladı, qardaşım övladı Mədəni İncəsənət Üniversitəsindən Aşıq bölməsindədir. Və Aşıq Altay müəllimin, Məmmədovun tələbəsidir.
və çox istedadlı bir qızdır. Yenə deyirəm, müəllimlərinin, ustadlarının söylədiyi kimi konsertlərdə çıxış eləyir. Artıq o bölümü seçib. Və qalır iki oğlan uşağı, bizdə ekizlərimiz var. Allah saxlasın. Çox sağ ol, iki ekizdir. Onlar ikisi də həddindən artıq texnikaya həvəsləri olduğu üçün mənə elə gəlir ki, onlar ümumiyyətlə aviasiya sahəsinə daha çox yönəliblər. Aviasiya sahəsinə. İndi yenə də bəli gələn bilinəcək. Təyyarəçi olmaq istəyirlər. Bəli, yəqin ki. Yəni mənim ailəmdə, yəni mənim öz övladlarım olmasa da, mənə övlad qədər yaxın olacaq, bax, 5 uşaq bunlardır və heç birini bir-birindən ayıracaq bir an belə, necə deyim, hansı mənə daha yaxındır, hansı da uzaqdır, elə bir his yoxdur. Gözəl xanımsız, artıq verişimizin sonu. Beşini də sevirəm. Artıq verişimizin sonudur, bir-iki dəqiqəmiz var. Zaman necə keçdi? Gözəl xanımsız. Bir sən də öz gözəlliyini bilsən, ay kəndim. Niyə ayə qurmadınız? Buna da cavab vermək lazımdır. Axı proqramın axırıdır, gəl bunu saxlayaq növbəti proqramlara. Çünki danırsaq çox danışacaq. Mən sizin imzanızı götürəcəm. Mənə sualınız var. Belə qəribə bir şeydir. Biz sənlə danışdıqca bizim söhbətimiz bitmir. Və mən hər də fikirləşirəm ki, sualım yox, daha dur da fikirləşirəm ki, niyə görə biz bu qədər yaxınkən, niyə görə ancaq biz yalnız işlə bağlı görüşürük və hər də bir ürəyimə keçir, mən yaxın bu havalardır, hər dəfə ürəyimə keçir ki, səni dəvət edim, biz oturaq, bu kameralar olmadan, özdə sənin yaşadığın ünvana yaxın, o gözəl yerlərdən birində oturaq, İki bacı, ürəkdən söhbət edək. Bu mənim arzum deyil. Səhət arzumdur, sualım deyil amma. Bu mənim təklifimdir. İnşallah, Afelayı bizim bu arzumuzu gerçəkləşdirsin. Hansı sualı mənlən gözləyirdiniz? Mən belə deyim də, Könül, bir söz dedim proqramın əvvəlində ki, su kimi gəlir mənim yolum. O qədər söhbətimiz gözəl getdi ki, heç içimdə belə bir şey qalmadı ki, narahatçılıq. Kəş körül məndən bunu soruşardı. Elə soruşduqlarıma görə çox sağ ol. Bildin ki, nə qədər soruşmaq olar. Bəli, bəli, imzanızı götürəcəm. Məmuniyyətlə. Bu da sizin hədiyənizdir, eləmi? İndi baxacaq, bəli, hədiyədir. Amma nəsə gül gözümə dəydi. Bəli, mən axı gül sevirəm. Sarı rəyindədir, eləmi? Bacı, bizə də sarı güllər gətirdin. Bax, bura qoy. Aha, qələm. Buyurun. Buyurun, bax, bura yazın. Təşəkkürlər və sonda bizim bir şəkilimiz olsun. Şəkilimiz çoxdur, gəl, bu gülümüz qaldı da. Şəkilimiz olsun, yeri gəlmişkən, hörmətli televiziya tamaşaçıları. Yəqin ki, gördünüz, izlədiniz, bildiniz ki, biz artıq, belə deyək, köhnə vaxtımıza qayıdırıq. Həftə içi 5 gün, saat 15-də sizinlə görüşə gələcəyik maraqlı qonaqlarımızla. Maraqlı söhbətlərimizlə düşünürəm ki, bizi izləyənlər bir az da artacaq. Çünki elələri var idi ki, saat 15-də yolda olurdular, bizi izləyə bilmirdilər. Amma bundan sonra onlar da bizi izləyəcəklər. Həftə içi 5 gün sizinlə görüşə tələsəcəm. Gələcəm ki, sizinlə səmimi oturub söhbət edim. Və sonda sağollaşacam, amma sağollaşmamışdan öncə deyim ki, bizim operatorımız Eminin doğum günüdür. Emin, təbrik edirəm, can sağlığı arzulayıram, uzun ömür arzulayıram, evlənmək istəyir. Nə gözəl. Böyük məmuniyyətlə biz sən evləndirəcəyik və sonda şəkilimiz olsun. Olsun, olsun. Bugünə isə bu qədər. Təşəkkür edirəm ki, bizi izlədiniz. Minnətdaram hər birinizə. Sabah saat 15-də sizinlə görüşə gələcəm. Hələlik.